Gördüyünüz bu Gəncə şəhərin çıxacağında, Gəncə-Şəmkir yolunda yeni müasir penitensiar müəssisədir. Bir neçə ildir ki inşa olunub, ancaq son tamamlama işləri yarımçıq qalıb. Bunu inşa etmək üçün dövlət büdcəsi bir neçə milyon manat vəsait ayırıbdır, büdcədən ayrılıbdır. Ancaq təəssüflər olsun ki, yarımçıq qalmış bu inşaat işləri başa çatdırılmır və bu isə o deməkdir ki, indiyə qədər xərclənən milyonlar hədər gedib. Bu müəssisə Avropa penitensiar qaydalarına əsasən inşa olunubdur. Şəkidə belə bir müəssisə var. Bura həm istintaq təcridxanası, həm ümumi və ciddi rejimli cəza çəkmə müəssisələri daxildir. Parlamentin son iclasında, daha doğrusu Parlament Komitəsinin son iclasında millət vəkilləri bu mövzunu qaldırıb, İnsan Hakları Komitəsinin sədri Zahid Oruc məsələnin araşdırılacağı